Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun Hərbi Siyasi Araşdırmalar Mərkəzinin aparıcı eksperti Mikhail Aleksandrov işdən qovulub. Buna onun Azərbaycan əleyhinə təxribat xarakterli fikirlər səsləndirməsi səbəb olub. Əgər onlar bizim sülh məramlara hücum etsələr, hansısa tədbir görməli olacaq. Birbaşa təmasların olmadığı savaşa başlaya bilərik. Bakı raket zərbələri endirmək, Azərbaycanın neft-qaz infrastrukturunu bombalayıb məhv etmək mümkündür. Mikhail Aleksandrov bu cür agresiv təklifi Azərbaycanlı ekoloqların Laçın-Xankəndi yolunda davam edən dinc aksiyasını şərh edərkən bildirib. Azərbaycan hal-hazırda situasiyadan istifadə edərək daha çox ərazi zəbt etməyə çalışır. Laçın dəhlizinin statusunu dəyişməyə, onu nəzarətə götürməyə çalışır. Onun bəyanatları əsaslı şəkildə agresivlik və açıq-aşkar qeyri-peşəkarlığını göstərir ki, bu da ictimaiyyətin son dərəcə mənfi reaksiyasına və institut heyətinin qəzəbinə səbəb olub. Aleksandrov institutun imicinə və maraqlarına ciddi zərbə vurub. Bütün bunları nəzərə alaraq ekspertin vəzifəsinə xitam verilib. O, təhsil ocağından xaric edilib deyə Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun açıqlamasında qeyd edilib. Onu da xatırladaq ki, ekspert Rusiya-Gürcüstan münasibətlərinin gərgin olduğu dövrdə də bu cür sərt fikirlərlə gündəmdə olub.